Bu da taxıl istehsalının artırılmasında işğaldan azad edilən bölgələrin xüsusi rolu olacaq. Həmin ərazilərdə taxıl, xüsusilə buğda əkinlərinin aparılması gözlənir. Aqrar Tədqiqatlar Mərkəzinin mətbuat katibi Səadət Hacıyeva işğaldan azad edilən ərazilərdə qurumun görəcəyi işlərdən danışarkən belə deyib. Bildirib ki, artıq hansı rayonun hansı ixtisaslaşmaya yararlı olduğu müəyyənləşdirilib. Torpaqların minalardan təmizlənməsi başa çatandan sonra təsərrüfatların ora köçürülməsi planlaşdırılır. Daha çox biçənəklər və otlaqlar, yaylaqlar üstünü təşkil edir və buna görə də heyvandarlığın yem bazası baxımından bura çox əhəmiyyətlidir. Lakin bununla yanaşı, həmçinin yem bazası dedikdə həmin ərazilərdə, həmin torpaqlarda tarixən də taxıl əkinləri üstünü təşkil edir və növbəti gələcək planlaşdırma mərhələsində də taxıl əkinlərinin yenə də taxıl əkinlərinin bərpa ediləcəyi gözlənilir. Təbii ki, dağlıq bölgələrdə, Kəlbəcər, Laçın bölgələrində orada qış otlaq, yay otlaqları, biçənəklər üstünü təşkil etdiyi üçün heyvandarlığın inkişafı üçün daha uyğundur və bununla yanaşı yeni trend olaraq isə taxılçılıqdan əlavə meyvəçiliyin müəyyən həcmdə tərəvətçinin inkişafı da nəzərə tutulub, tarixən orada baramaçılıq, arıçılığın bərpası, üzümçülüyün bərpası istiqamətində işlərin həyata keçirilməsi istiqamətində planlaşdırma işlərinin artıq başlanılıb.